Avropa Şurası Parlament Assambleyasının qış sessiyası çərçivəsində Laçın dəhlizinin blokadasının humanitar nəticələrinin aradan qaldırılması adlı debatlar keçirilib. Azərbaycan nümayəndə heyətinin üzvü Kamal Cəfərov Laçın xankəndi yolunun güya blokadada olması ilə bağlı iddialara cavab verib. Millət vəkili deyib ki, əgər hər hansı bir blokada varsa, bu şübhəsiz ki, diqqəti Ukraynadakı müharibədən yayındırmaq istəyən güclərin yaratdığı süni informasiya blokadasıdır. An adviser to the Ukrainian president, Mykhailo Padaliak, gave a public interview to the Moldovan Public Television. Ukrayna prezidentinin müşaviri Mykhailo Padaliak Moldova İctimai Televiziyasına açıq müsahibə verib. O müsahibəsində bildirib ki, Laçın dəhlizi ilə bağlı məsələlər süyni formada şiridilir. Xankənddə yaşayan ermənlərin sayı ilə bağlı yalan məlumatlar verilir. Bütün bunların konkret məqsədi isə diqqəti Ukraynadakı müharibədən yayındırmaqdır. Əziz həmkarlarım, Əgər hər hansı bir böhran varsa, bu şübhəsiz ki, Ruben Vardanyan planıyla başladılan siyasi böhrandır. Ruben Vardanyan Rusiyalı kriminal aliqaxdır. 2019-cu ildə Avropa parlamenti Ruben Vardanyanın İnvestisiya Bankının rəhbərləyərkən fəaliyyətinin araşdırılmasını tələb edib. Daha sonra həmin bank Rusiya Federasiyasının bir bankı tərəfindən alınıb. Ruben Vardanyan Moskvadan çox açıq planla göndərilib. Onun birinci missiyası sür prosesinə xələl gətirmək, yerli ermənilərlə qurulan əlaqələri zədələməkdir. Erməni həmkarlarım, onun ikinci missiyası isə Paşinyanı hakimiyyətdən devrirək Ermənistanın növbəti baş naziri olmaqdır. Əslində hazırda gedən informasiya manipulyasiyasının digər və bir də Paşinyanla Vardanian arasındakı rəqabətlə bağlıdır. Kəmal Cəfərov Avropalı parlamentarların diqqətinə çatdırıb ki, bölgədəki humanitar narahatlığın səbəbi başqadır. If there is a humanitarian concern, it's definitely the concern of the 282 victims of landmines planted by Armenia. Əgər hər hansı bir humanitar maraqlıq varsa, bu şübhəsiz ki, Ermənistanın yerləşdirdiyi minaların 282 qurbanı ilə bağlıdır. Ermənlilər 2021-ci ildə istehsal etdiyi minaları Laçın dəhlizindən sui-istifadə edərək Laçın şəhərində basdırıblar. Laçın dəhlizinin funksionallığı ilə bağlı onu da qeyd etmək istəyirəm ki, son 2 ayda bu yolla keçən avtomobillərin sayı bu parlament assambleyasının üzvlərinin sayından 3 dəfə çoxdur. Sühümramlılar, beynəlxalq qırmızı xaç, hətta mülki Erməni avtomobilləri də daxil olmaqla minlərdən çox avtomobil bu yolla mənasız keçib. Ancaq Zəngəzur dəhlizindən keçən nəqliyyat vasitələrinin sayı isə 0-dır. Hansı ki, Ermənistan üçtərəfli bəyanatda Zəngəzur dəhlizini açmağa söz vermişdi. Yekunda mesajım Xancəndidə yaşayan ermənilərədir. Gələcək rifahınız üçün özünüz Ruben Vardanyanı oradan qovun. Our message to the Pashinyan Kəmal Cəfərov Ermənistanın baş naziri Nikol Paşinyanı Fransa'nın yalan vədlərinə inanmamağa çağırib. O deyib ki, Fransa'nın Ukraynalılara verdiyi vədi necə tutduğunu artıq bütün dünya görür.